Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyul ayının 1-i 2025-ci il. Buyurun baxın, bax belə 3-cü qarına bir gündür doğmuş erkək balalı bir ney satılır. Mal sahibi qeyd elədi ki, ikinci qarında 14 litr süd verib. Sakit quzu kimi maldır. Qiyməti 2600 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Kim almaq istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın əziz qardaşlar. Mal da göz qabağındadır. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər. Əziz qardaşlar, yeni WhatsApp kanalı açmışam. Kim istəyirsə WhatsApp-da mənə yazsın. Bütün satılan heyvanlarda WhatsApp kanalında görə bilərsiniz. Statusumda görə bilərsiniz. Buyurun baxın əziz qardaşlar. Almaq istəyən qardaşlar əlaqə saxlaya bilər. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Allah sizdən razı olsun. Allah sizi var eləsin. Kanala abunə olun ki, yeni mallardan xəbərdar ola biləsiniz.